Avstraliyanın yeni cənubi US ştatında meşə yanğınları ilə əlaqədar bir həftəlik fövqəladə vəziyyət elan olunub. Minlərlə insan ştat ərazisini tərk edir. Əhali paytaxt Canberra və Sydney şəhərinə doğru istiqamətlənib. Bəzi yolların bağlı olması sürücülərin marşrutunu məhdudlaşdırıb. Bu yollarda tıxacların yaranmasına səbəb olub. Avstraliyada təhsil alan Azərbaycanlı tələbə Süleyman Eminbəylinin reala verdiyi məlumata görə, ötən il sentyabrından başlayan yanğınlarda 500 milyondan çox heyvan məhv olub. Sentyabrın 9-dan bura yanan ərazi təxminən 30 milyon hektar. Yəni Azərbaycanın 86 min kvadrat kilometr olduğunu hesab edəsək, 30 min kvadrat kilometr çox böyük ərazidir. İrlandiyadan böyük bir ərazi yəni hazırda. Böyük miqdarda heyvan itkisi var. 500 milyon heyvan məhv olub, yarım milyard. Hal-hazırda isə yeni yanğınlar başlayır Victoria ştatında. Victoria ştatında və bizim məlum olduğumuz ştatda bir yerdə 17 nəfər hazır itkindir. Onlardan məlumat yoxdur. Və yanğınların vəziyyəti gün keçirsə dəyişir. Məsələn, bəzən daha yaxşılaşır. İnsanlar ümidlənir ki, yanğınlar bitəcək. Növbəti günlər isə güclü küləklə qalxır və yanğın yenidən davam etməyə başlayır. Hazırda havalar çox isti keçir, quraq keçir, yağış yağmır. Ona görə son bir həftədir ki, hər iki ştat fövqəladə hal elan edib. Yanğının söndürülməsi özü də bir problemə çevrilib, bir politik problemə çevrilib. Çünki hal-hazırda yanğınla mübarizədə sadəcə olaraq könüllü yanğın söndürənlə iştirak edir. Bunların sayısı 30 min nəfərdir. Dövlət tərəfindən isə onlara heç bir kömək olunmur. Və buna görə də Milli Sağlıq Ştatının Prime Ministerini, Baş Nazirini insanlar təhlük altında saxlayırlar. Çünki onlar istəyirlər ki, sentyabrın 9-dan bura 4 ay pulsuz, yəni pul almadan yanğın söndürməyə çalışan insanlar çox əziyyət çəkirlər. Hələ ki, heç bir xarici kömək istənilməyib dövlət səviyyəsində. Hələ ki, sadə könüllülər yanğınla mübarizə aparır. Avstraliya hökuməti qarşıdan gələn günlərdə meşə və kol yanğınlarının əhatəsinin genişlənəcəyinə dair xəbərdarlıq edib. Sentyabr ayından bugünədək yanğınlarda 18 nəfər ölüb, 17 nəfər itkin hesab olunur. 1200-dən çox ev yanıb. Yanğınların miqyası o qədər genişlənib ki, burdan sovrulan tüstü dumanı Yeni Zelandiyaya qədər çatır. Bəzi şəhərlərdə havanın çirkli səviyyəsi kəskin şəkildə artıb. Əhaliyə respirator maskalardan istifadə etmək tövsiyə olunub.